Yoldaşlar. Yoldaşlar, Azərbaycan Respublikasının biz indi tanışırıq sizlərlə faydalı qazıntıları və onların yerləşdiyi əsas ərazilər gəlin nəzər yetirək. Deməli belə, faydalı qazıntılar mövzusu, bunu biraz büyüdək. Yoldaşlar, qarşımızda görsənir. Deməli, Azərbaycan Respublikasında biz sıralamayla mən gedəcəm. Deməli, belə. Deməli, yoldaşlar, neft və təbii qaz, neft və birgə çıxan təbii qaz və təbii qaz. Azərbaycan Respublikasının neft və təbii qaz, bilirsiniz, çökmə mənşəli suxurlardır. Əsasən, üzvi mənşəlidirlər, yanma qabiliyyətinə malikdirlər və Azərbaycan iqtisadiyyatının əsasını təşkil edirlər. Bu faydalı qazıntılar ölkəmizdə, gözəl yoldaşlar, siz bilirsiniz ki, əsasən formalaşıb, belə deyək, kaynozoy çöküntülərində, amma Muradxanlı və Mollakənd yataqları var ki, bu bölgələrdə əsas etibarilə Zərdab və Kürdəmir rayonları ərazisi biz deyə bilərik ki, İmişli rayon ərazisi deyə bilərik ki, bunlar mezozoy suxurlarındadır. Suxur olaraq mezozoy suxurudur. Çöküntü materiali olaraq mezozoyda çökən suxurlardır. Yerdə qalan ərazi əlbəttə ki, Xəzərin şelfi, Abşeron yarımadası, Cənub-Şərqi Şirvan, Samur Dəvəçoğlu'nun Cənub-Şərqi hissəsi Siyəzən, həmçinin perspektiv hesab olunan Ceyran-Çölalçıq dağlığı, həmçinin Gəncə-Qazax düzündə, bu hissədə Gəncə-Qazax-Qarabağ düzü istiqamətində naftalan bölgəsi yanmayan müalicə neftinin adını seçə bilərik. Yoldaşlar, neft yataqlarımız nisbətən daha genişdir. Bunlara Xəzərin şelf zonasında biz Azəri, Günəşli, Çıraq, Alov, Danulduzu, Əşrəfi, Qarabağ, quru üzərində Bibeybət, Balaxanı, Ramana, bunlar əlavə biz diqqət edə bilərik. Siyəzən, Neftçala, Qaraçala, həmçinin perspektiv yataq Ceyrançöl və naftalanda müalicə nefti. Təbii qaz olaraq biz dənizdən Abşeron, Ümid və Şahdənizin, qurudan Gürcan, Zirə və Qaradağ qobustanın adını çəkə bilərik. Neftlə birgə çıxan qaz ehtiyatı, hansı ki buna biz deyəcəyik Siyəzən rayonu ərazisində və Xəzərdəki müəyyən yataqlarda rast gəlinir. Yoldaşlar, keçirik. Yanacaq resurslarının sonuncusu, bilirsiniz, istilik vermə qabiliyyəti az da olsa yanar şist. Yanar şist Böyük Qafqazın Cənub Şərqi İsmayıllı, hansı ki sonuncu qəbul imtihanına da bunu salmışlar. Şamaxı, Qobustan və İsmayıllı bölgəsində, baxın bu hissədə görəcəksiniz, yanar şist ehtiyatlarına rast gəlinəcək. Ölkəmizdə filiz faydalı qazıntılar daha çox biz qeyd elədik ki, Kiçik Qafqaz və Naxçıvandadır. Bunlardan biz dəmir filizinin adını çəkə bilərik. Dəmir filizi yoldaşlar burada Daşkəsən rayonu ərazisində, Daşkəsən, Cənubi Daşkəsən, Hamançay və Dəmiroğlu mədənləri var ki, bu mədənlərdə geniş yayılıb. Gəlin filiz ehtiyatlarından dəmir filizinə baxaq. Yoldaşlar, dəmir filizin magnetit və hematit Azərbaycan Respublikasında 4 mənşədə rast gəlinir. Bunlara seqrasyon magmatik suxurlar deyirik. Bundan əlavə skarn magnetik suxurlar deyirik. Hidrotermal metasommatik və çökmə suxurlarda yayılıb. Bunların biz qeyd elədiyi yalnız skarn magnetik tiplisi Daşkəsən rayonu ərazisində Cənubi Daşkəsən və dəmir yataqları sənaye əhəmiyyəti kəsb edir. Yoldaşlar, bu yataqlar Kellevoy, Oxford, Kimmeridge, yaşlı vulkanogen, prikoklastik və çökmə vulkanogen suxurlardan təşkil olunmuşdur. Daşkəsən sinklinalını ox boyu yaran eyni adlı granitoid intruziv və təmasda yerləşən mənşəcə bu intruzivlə əlaqədardır. Daşkəsən dəmir filizi qrupu yataqlarının sənaye ehtiyatı 250 milyon ton qiymətləndirilir. Bunu da yadda saxlayaq. Ondan sonra gəlir yoldaşlar xromit filizləri. Xromit filizi ölkəmizdə əsasən Kəlbəcər və Laçındadır. Bu xromit filizləri bizdə qiymətləndirilirdi. Təbii ki, Kəlbəcərdə biz buna demişik Göydərə, Laçında biz buna demişik İpək yataqları işarəsindən də görürsünüz. Xromit yataqları və təzahürləri biz deyəcəyik, bunlar hardadır? Göydərə, Kazım Binəsi, İpək və Xatavəng. Bunlar Kəlbəcər və Laçın rayonları ərazisindədir. Yoldaşlar, ardınca biz sizə deyəcəyik molibden filizləri işarəsindən də görürsünüz. Molibden filizləri Ordubad rayon ərazisində, əsasən Parağaçay və Diyaxçay hövzələrində yayılıb. Molibden yataqlarında biz
Burada qeyd eləyəcəyik ki, bu yataqlar əsasən çətin, molibden və volfram çətin əriyən metallardır. Əlvan metallurgiyada geniş istifadə oluna bilərdi bu yataqdan da. Sonra bizə burada gəlir verilənlərdən təbii ki, alüminyum filizləri. Alüminyumun istehsalı üçün dünyada boksit, alünit və nefelindən istifadə olunur. Azərbaycan Respublikasında alüminyum filizi ehtiyatları Çindən sonra ikinci olaraq alünit ehtiyatıdır. Daşkəsəndə zəylik alünit dağ mədənində. Ən böyük yatağı Daşkəsən rayonundadır dedik. Zəylik alünit dağ mədəni. Alünit təzahürləri Şəmkir. Həmçinin yoldaşlar biz deyəcəyik ki, Ordubad rayonlarında da məlumdur. Zəylik alünit yatağı 1960-cı ildən istismar edilir. Bu yataq Avropada ən böyük yataq hesab olunur. Və yadda saxlayırıq ki, Gəncə Alüminium Zavodunda bu filizdən alüminium oksidi ilə bərabər kalium gübrəsi, soda, sulfat turşusu, sabun və lak boya istehsal olunur. Və o alüminium oksidi sonradan göndərilir Sumqayıta, Sumqayıt alüminium zavodunda ondan saf alüminium istehsal edilirdi. Yoldaşlar, mis filizlərinə biz nəzər yetirsək, mis ehtiyatı Azərbaycanda Gədəbəy rayonunda Qaradağ mədənindədir. Azərbaycanda mis filizləri mis kolçedanı və mis porfir formasiyalarıdır. Mis kolçedanı formasiyalı filizlərin mineral tərkibi əsasən pirit və xalko piritdən ibarətdir. Çox vaxt biz qeyd eləyəcəyik ki, filizin tərkibində sfalerit və qlanit də rast gəlinir. Mis porfir formasiyalı filizlərin tərkibində misdən əlavə molibden az miqdarda qiymətli metallar olur. Hər iki formasiyanın filizləri Gədəbəy filiz rayonunda əsasən biz qeyd etdik törəmə kvarsitlərdə yerləşir. Mis porfir filizləşməsi daha geniş yayılmışdır. Qaradağ mədəni və Xarxar yataqları Gədəbəydə, Qaradağ və Xarxar. Bunlar geniş məlumatlardır. Mən sizə verirəm ki, diqqətinizdə qalsın. Mis porfir filizləşməsinin bir çox təzahürləri var. Biz qeyd elədik ki, Gədəbəy rayonunda ştok formalı ehtiyatı tükənmiş eyni adlı mis kolçedan yatağı da məlumdur. Mehmanə filiz rayonunda mis porfir təzahürləri dəmirli və xaçınçay mövcuddur. Yoldaşlar, bunlar bax bu hissədədir. Bax görürsün işarəsindən də bilinir. Burada mis ehtiyatları. Bəzən bunu heç demirlər. Bizim kitablar yazmır bunu heç. Dəmirli və xaçınçay istiqamətində. Baxın bu istiqamətdə mehmanə filiz yatağında da mis porfir təzahürləri mövcuddur. Yoldaşlar, polimetal filizlər, yəni qarışıq filizlər deyirik biz buna. Polimetal filizlərə biz Azərbaycan Respublikası daxilində daha çox rast gələcəyik. Deməli, Balakən və Zaqatalda Mazımçay, Katexçay, Kastağ və Feyizçay mədənləri, həmçinin Mehmanə və Gümüşlü rayonlarında. Bunlar da əsas polimetal yataqları hesab edildi. Yoldaşlar, civə filizləri məşhurdur. Civə yataqları əsasən Kəlbəcər və Laçın rayon ərazisi qismən Ordubaddadır. Civə filiz yataqları, təzahürləri Kiçik Qafqazın mərkəz hissəsi Kəlbəcər Laçın zonasına geniş yayılıb. Görürsüz işarəsindən. Və ən böyük yataqları Kəlbəcər rayonunda Ağyataq, Şorbulaq və Levçay və Laçın rayonunda Gilgəzçay və Narzanlı ehtiyatları hesab olunur. Civə filizləşməsi kinovar hiperbazitlərin və miosin-pliosin yaşlı tuş maqmatik surlarının yayıldığı sahələrdə müxtəlif yaşlı və tərkibli surlardır. Ən çox üst təbaşir və vulkanogen çökmə və vulkanogen suxurlarda rast gəlinir. Yoldaşlar, kinovar filizlərindən pirit, xalkopirit, antimonit, həmçinin biz qeyd edə bilərik ki, maqnetit, hematit, sfalerit mineralları assosiasiyası təşkil edirdilər. Yoldaşlar, mərgümüş yataqlarından mən sizə məlumat vermək istəyirəm. Bizim kitablarda əvvəl var idi, indi qeyd olunmur. Azərbaycan üçün ən böyük yataqları Gədəbəydə, Gədəbəy rayonunda, Bitibulaq Energit yatağı və Culfada, Culfa rayonunda, təbii ki, Darıdağ yatağı hesab olunurdu. Bu yataq 1941-ci ilədək istifadə edilmişdir. Filiz cismi ştok formasındadır. Filizin tərkibində biz dedik ki, antimonit, arsenopiritlərdən ibarətdir. Bu da bizdə yayılmışdır. Volfram da Azərbaycanda əslində var. Bu hardadır? Ordubad və Kəlbəcər rayonunda Mehri Ordubad Dəlidağ qranitoid ehtiyatı kimi ölkəmizdə formalaşmışdır. Bundan əlavə biz deyəcəyik Azərbaycan Respublikasında növbəti filiz ehtiyatı kimi, baxın işarəsindən də görürsünüz, qızıl. Qızıl artıq bizim sonuncu filizimizdir. Qızıl yataqları hardadır yoldaşlar? Qızıl yataqları deməli, Kiçik Qafqaz belə deyək, ərazisində Söyüdlü, Qızılbulaq, Dağ Kəsəmən, Vejnəli, Qoşa,
Bunlar Gədəbəy rayonu ərazisində, Çovdar, Naxçıvan Muxtar Respublikasında Şəkərdərə, Piyazbaşı, Ağyurt, Bastian yataqlarına yayılmışdır. Bu yataqlar həmçinin sənaye əhəmiyyətli gümüş, mis və qarışıqlar iştirak edirlər. Hal-hazırda qızılın çoxsaylı təzahürləri Tülallar, Kəpəz, Dabaltı, Küngütçay, Kələki, Unus və s. aşkar edilmişdir. Əlincə çay və Kürək çay hövzəsində aşkar edilmiş. Əlincə çay və Kürək çay bilirsiniz, Əlincə çay müvafiq olaraq böyük Naxçıvan ərazisi, Kürək çay isə Kiçik Qafqazın şimal şərqi hissəsindədir. Yoldaşlar, səpinti qızıl yataqların qiymətləndirmə işi aparılmış və ilkin ehtiyatlar hesablanmış və sənaye əhəmiyyəti müəyyən edilmişdir. Qızıl yataqları bizdə belə qiymətlənir. Gədəbəydə Qoşa, Kəlbəcərdə Zod və Qızılbulaq, Zəngilanda Vejnəli və Ordubad rayonu ərazisində. Bu belə. Bunlar bizim filiz ehtiyatlarımız. Keçək indi qeyri filizlərə. Biz bu qeyri filizlərə baxanda biz burada qiymətləndirəcəyik deməli. İlk əvvəl kükürd kolçedanın adını çəkəcəyik. Kükürd kolçedanı, baxaq yuxarıda qaldı mı nəsə? Yuxarıda məncə işte qalmadı. Bir daha baxaq. Aha, qalmadı. Kükürd kolçedanı. Kükürd kolçedanı bizdə hardadır? Gəlin baxaq. Deməli, kükürd kolçedanı Kiçik Qafqazın şimal şərqi, Çıraqdərə və Toğanalı yataqlarında formalaşıb. Həmçinin biz burada xörək duzu görəcəyik. Xörək duzu iki istiqamətdə, bir Abşeronda çökmə duz şəklində, bir də Naxçıvanda biz bunu daş duz şəklində görəcəyik. Babək, Nehrəm, Duzdağ mədənlərində biz bunun adını çəkə bilərik. Yoldaşlar, dolomit yataqları görürsünüz. Baxın, burada Babək rayon ərazisində və Göygöl rayon ərazisində mövcuddur. Gips tikinti materialıdır, Goranboy rayonu Yuxarı Ağzəkən mədənində mövcuddur. Seolit kili yoldaşlar həm kimya sənayesinde de istifadə oluna bilir, həm de Tovuz rayon ərazisində Ağdağ mədənindədir. Əhəngdaş Azərbaycan hər yerdə var. Mərmər yataqları bizdə müxtəlifdir. Qubada biz buna çəhrayı mərmər, Gəncədə biz buna, daha doğrusu Daşkəsəndə biz buna ağ mərmər, Şərur rayonunda qara mərmər və Ağdamda gülablı mədənlərində rast gəlinir. Yoldaşlar, kvars qumları əsasən biz Abşeron yarımadasında Hacı Vəlli Hökməli, hansı ki Şuşa istehsalında istifadə olunur, kitablar belə qeyd edir. Kilin bir növü var, bentonit kili. Bentonit kili Qazax rayonu Daşsalalıdadır, o da davamlıdır, metal tökmə qəlibinin hazırlanmasında istifadə olunur. Adi kili isə hər yerdə rast gəlmir. Ardınca biz burada deyəcəyik sement xammalı. Sement xammalı əsasən Abşeron yarımadasında Qaradağ sement zavodu və bir də biz qismən Kiçik Qafqazın şimal-şərq yamaclarında bunu deyə bilərik. Həmçinin Perlit yataqları burada əsas etibarilə bir Kəlbəcər, bir də Şaxtaxtı bölgəsi fərqlənir ki, Perlitə görə əsas əraziləridir. Əqiq bəzəkli daşlara Qubadlıda, Ordubadda və Göygöl rayonunda rast gəlinirdi. İndi biz burada deyəcəyik ki, gips hardadır? Yəni geniş məlumat verək gips haqqında. Goranboy rayonu Yuxarı Ağzəkənd və Mənəş kəndlərinin sahəsində təbaşir çöküntülərində homogen yolla əmələ gəlmiş və ayrı-ayrı ştoklardan ibarət olaraq ümumi ehtiyatı 65-70 milyon ton təşkil edir. Naxçıvan şəhərindən 120 kilometr cənub şərqdə Araz çayında gips və Gəncə şəhərinin ətrafında kəc yataqlarından belə deyim sənaye ehtiyatı A, B, C1 kateqoriyası üzrə təxminən 40 min 632 min ton qiymətləndirilir. Bentonit kili Qazax rayonunda biz danışdıq bu haqda. Çoxlu yatağı və təzahürləri biz qeyd elədik ki, məlumdur. Ən böyük yataq Qazax rayonunda Daşsağlıda müəyyən edilmişdir. Yataq əsasən gözəl insanlar, səsləri bağlayın, əlavə səs düşməsin, xahiş edirəm. Deməli belə Bentonit kili biz dedik Qazax rayonundadır. Həmçinin bu yataq dedik ki, qara metallurgiyada metal tökmə qəlibinin hazırlanmasında istifadə edildi. Allah şərt, şimdi material Azərbaycan üst məsələsi çoxdur. Mişar daşı yataqları Abşeronda siz bu haqda məlumat bilirsiniz. Bura Qaradağ, Güzdək, Dövlət Yarlı, həmçinin Dəliqarlı, Şahbulaq, Naftalan, Mərdəkan, Daşsalaqlı, Zəyəm, yəni Tovuz rayonları istiqamətində, Şəmkir istiqamətində geniş yayılıb. Bundan əlavə yoldaşlar biz qeyd elədik ki, formalaşıb Azərbaycanda barit. Barit yataqları hardadır? Azərbaycan üzrə təqribən 20 yataq təzahürü var baritin. Barit Azərbaycan Respublikası Çovdar, Başqışlaq,
Quşçu, Tonaşin, Zeylik, Azad və Çaykənd yataqlarıdır. Bunlar əsasən damar tiplidir. Yarım qiymətli və rəngli daşlar Kiçik Qafqazda Daşkəsən ərazisində və Ordubad rayonunda Granit Vanizi Gədəbəydə, Xanlar rayonunda, yəni Kiçik Qanşıma şərqində əqiq toplantıları Hacıkənd və Qazaq çökəkliyi, Hacıkənd və Qazaq çökəkliyində həmçinin biz qeyd orta tərkibli üst təbaşir vulkanitlərindən yuva, badam, damar və linza şəklindədir. Həm zərgərlik, həm də texniki növlərinə rast gəlinir. Hacıkənd əqiq yataqları qrupunun əsas sənaye ehtiyatı 286,8 tondur. Bunun təxminən 65,8 tonu zərgərlik üçün yararlıdır. Siz bax, bu işarəni burada görə bilərsiniz, həmin o əqiq ehtiyatını. Yoldaşlar, biraz da geniş məlumat versək. Deməli, Kəlbəcər rayonunda perlitdən biz danışdıq, Gədəbəydə misdən danışdıq. Belə, ümid edirəm ki, bunlar sizə kömək eləyəcək. Bu da bizim mineral yataqlarımız.